Hələlik isə biz təbib xəbərini sizə, yəni bu da sırf sağlamlıqla bağlı təbib koronavirus xəstəliyi ilə mübarizə aparmaq üçün Respublikanın müəyyən olunmuş müəssisələrində könüllü olaraq xidmət etmək istəyən səhiyyə işçilərini əməkdaşlığa çağırır. Təbibin infeksiyon xəstəliklər üzrə işçi qrupunun rəhbəri Vasif Əliyev bildirib ki, xəstə sayı artdıqca tələb olunan həkimlərin sayı da arta bilər. Təbib koronavirusa görə könüllü səhiyyə işçisi axtarır. Təbib Azərbaycanda COVID-19 infeksiyasına qarşı mübarizə tədbirlərinə dəstək olmaq üçün bu prosesdə birbaşa iştirak etmək istəyən şəxslərin çoxsaylı müraciətlərini nəzərə alaraq səhiyyə işçilərini könüllü əməkdaşlığa dəvət edir. Təbibin infeksiyon xəstəliklər üzrə işçi qrupunun rəhbəri Vasif Əliyev bildirib ki, xəstə sayı artdıqca tələb olunan həkim sayı da arta bilər. Könüllü həkimlərə də müraciət edilmişdir ki, könüllü olaraq bu həkimli xəstələrlə işləmək üçün istəkləri varsa həkimlərimizin, onlar da müvafiq xəstəxanalara yerləşdiriləcəklər. Biz həkimlərimizi də qorumalıyıq. Həkimlər özləri də xəstələrlə təmasdan sonra karantin rejimində gözləməlidirlər. Bu həkimləri əvəz edə biləcək peşəkar həkimlərə ehtiyac vardır. Ancaq xəstə sayısı əgər artarsa, təbii ki, bu həkimlərə daha çox ehtiyac olacaq. Təbibin infeksiyon xəstəlikləri üzrə işçi qrupunun rəhbəri Vasif Əliyev pandemiya ilə mübarizə çərçivəsində xəstələri müalicə edən həkimlərində koronavirusa yoluxması məsələsinə aydınlıq gətirib. Bildirib ki, bununla bağlı mütəmadi tədbirlər görülür. Bu sadəcə bizdə deyil, bütün dünyada var. Məsələn, xatırladım ki, bütün İtaliyada olsun, Türkiyədə olsun, bütün Avropa ölkələrində xəstələrlə işləyən həkimlərimiz də yoluxma halları qeyd olunub. Amma bu ondan ibarət ki, asılıdır ki, əslində zamanında belə deyək ki, xəstələrin işlədiyi vaxtı bir ola bilsin, həm səhlənkarlıq olsun və tibbi ləvazimatın çatışmamazlığı ola bilər ki, yoluxma hallarına bu şəkildə rastlana bilər. Amma bizdə qoruma tədbirləri vaxtında görülüb. Vasif Əliyev bildirib ki, bundan başqa koronavirusla mübarizə tədbirləri çərçivəsində tibb işçilərinə mütəmadi trening təlimlər də keçirilir.